Bura bax, ömrüm, kamera buradadır, qadın alım səni onda. Niyə göyə baxırsan? Otistik. Salam. Bugün suallarınızı cavablandıracağıq. Başlayaq. Heç vaxt sənə gəlir. Başla. Hansı qoşun növündə xidmət edib? Daxili qoşunlar. En salih hərbi hissənin nömrəsini deyə sonra sildirməsini ödəyir onu. Sən olanda... Hacı qabulda, bəli. Əskərlikdə olanda... Əskərlikdə olanda ən çox birlikdə hansı etdiyiniz aktivitelər üçün darıxmışdır? Ama zaten bizim bütün 24 saatimiz bir yerdə keçirir. Bir dənə evə gedəndə ayrılır yollarımız. Yəni bütün bu gündə olan əziyyətlərimizdən ötürü insan daxil əskərlikdir. Yəni normalda mülkdə olanda insan əziyyətdən qaçır, amma orada olanda insan acı əziyyətdən ötürü darıxır. Bir-birinizdə sevmədiyiniz 3 xüsusiyyət. Erol'un bir dənə sevmədiyim xüsusiyyəti kompleks olmalıdır. Onca yollarda daşanmıram. Hə, otistikdir də yəni. Otistik. Bunların cüzmə sevmədiyim xüsusiyyət yoxdur. Danışma. Yaxşı, Atam yazır. Öğrendim. Atıyorum tamam. Ola bilməz də. Yoxdur. Nəysə. Deyirlər ki, əskərlikdən sonra olanlar adətən dəyişir. Sevgi baxımından bu da düzdür. Nə bilim, insandan insana xarakterə, psixologiya dəyişən bir şeydir. Məsələn, məndə elə dəyişik olmalıdır, amma olanlarda görmüşəm. Yəni, orada məndə xidmət edən neçə nəfərdə görmüşəm. Səbəbi nə ola bilər? Fikirləşirəm ki, insanlar orada o qədər tək qalır ki, kiməsə ehtiyac olmalı, onu başa düşürlər. Ona görə, məsələn, o münasibətlərini yekunlaşdırırlar deyə fikirləşirəm. Amma məndə olmuyor. Məncə yaşdan da əlaqəlidir. 18 yaşda gedənlə 22 yaşda gedən. Onun dəxli yoxdur. Nəyə görə deyirəm? Çünki orada elə 18 yaş uşaqlar görmüşəm ki, 22 yaş uşaqlardan daha çox şey fikirləşib başa düşürəm. Necə tanış olmuşsunuz? Bunu qısaca deyək, hamı bilsin, tanışlıq etsin. Ən çox o sualdır, deyib toyunuz nə vaxt, nəysə. Demək, biz onsuz da qrup yoldaşıyıq, Adınsuda bir yerdə oxumuşuq 4 il. Adınsuda elə İqtisadiyyat fakültəsində ixtisas soruşanda olub, 2-ci qrupu hər ikimiz. Sənin starsam olub, hə. İmtahanlardan bal almaq üçün mən Kaçan evlənəcəksiniz? Onu heç özümüz də bilmirik, hələ qərarımızı verəndə yaxın müddət ərzində. Yalan danışmadı, hələ yoxdur, gözlədim. Bir il içində deyək. Hə, bir il içində, tamam. Çox şükür qovuşdunuz. Mənim qardaşım da yeni gəldi əskərlikdən, şükür. Sağ-salamat ailəsində özəm. Əskərlikdə daha çox nə öyrətdi? Əskərlikdə daha çox nə öyrətdi? Əskərlik çox şey öyrədir insana. Yəni, hərbi cəhətdən yox, amma insanın, məsələn, bir kişiyə psixoloji cəhətdən ən böyük şeylər öyrədir əskərlik. Tək qalmaq öyrədir ən birincisi. Problemləri tək başına üstələnmək öyrədir. Bir də insan bir çox şeyin qədrini bilir. Yəni, insan nə qədər də desə əskərlik nəyə lazımdır, əskərlik lazım deyil. Düz, yəni əskərliyin, məsələn, orada insan psixologiyası, yəni bir kişiyə lazım olanda o yetkinlik, o özünə püxtələşmək öyrədir. Psixoloji cəhətdə insan böyür, yoxluğun qədrini bilir. İlk kim sevgi təklifini edib? Sevgi təklifi həmişə Erol. Oğlan eləməlidir. Tamam. Sizcə ilişkinin necə becici, darıxdırıcı olmadan davam etdirmək olar? Yəni qısqanclıqlar və s. bezdirmədən. Kiçik dalaşlar bunlar hamısı münasibətin dalıbızı olan şeylərdir. Amma ən əsası münasibətdə xarici görünüşünü yox, daxilini bəyəndiyiniz insanlarla münasibətdə olun. Yəni bir-birinizin enerjisi, bir-birinizin tanınması, bir-birinizin ruh ikisi kimi olur. Çünki nə qədər də ruhla bir-birinizə bağlantılır, o qədər münasibətiniz daha uzun ömürlü olur. Məncə balansı saxlamaq lazımdır hər şeyi. Qısqanclığı da, nə bilim, qısıtlamaları da, hər şey öz balansında. Güvənsiz, hə, güvən söhbəti də, hamısı. Yəni balansı olmalıdır. İlk əvvəllərdən. Qürurunuzla sevginiz arasında qalsaydınız, hansını seçərdiniz? Yəni, əgər qürurumu tapdalamayıblarsa, sevgimi seçərdim. Yox, əgər o münasibətdə zaten mənə hörmət qoyulmursa, saymırsa, itirmək. Zaten o münasibətdə mənə qarşı itirmək qorxusu yoxdursa, deməli mənim öncə qürurum yoxdur o münasibətdə. Ona görə də... Qızıl kırmızı bak. Ona görə də yəni sən... Doğrudur. Düzdə mən qatlanır. İkisi də öz yerində gözəldir. İnsan qürursuz olub necə sevgini seçə bilər, ya da sevgisini atıb necə qürurunu seçə bilər. Nadir insanlarda qrup yoldaşı sevgi alınır. Sizdə bu necə oldu? Yəni valla bizə də o qədər deyirlər ki, yəni ayrı qrupda öz müəllimələrimiz, ətrafımızdakı insanlar deyir ki, qrup yoldaşının sevgili alınmır, tez ayrılacaqsınız, tez bitəcək, axıra kimi getməyəcək. Amma oldu. Məncə daha çox üçüncü şəxsləri aramıza qoymamaq buna səbəb ola bilər. Düzdür. Yəni məsələn dalaşsaq belə kimsə deyir ki, ayrıldı sən, sevgili. Biz deyirik ki, yox da, yəni ayrıldı, təzədən barışacaq onsuz da. Çünki bu bizə adi gəlirdi. Çünki davadalaş hər münasibətdə olur. İndi sualım Erol bəyədir. Gülsüm xanımda dəyişdirmək istədiyiniz xasiyyət hansıdır? Bu bayaqki sualla nisbətən eynidir. Mənim sənin bəyənmədiyim bir xüsusiyyət olsaydı, zaten bunu dəyişərdim.
bir xüsusiyyətini dəyişdirmək istəyən bir xüsusiyyət yoxdur. Nisbətən güləşdirəcək bir xarakteri varsa da, bəzi belə yəni dik başı olmasa ayrısında. Heç elə belə deyirəm. Hə, tamam. Kim iş təklif etdi və heç təklif edəndə düşündünüzmü qrup yoldaşlıq alınmaz demişdi? Yox. Yəni çünki bizim enerjimiz, mizah anlayışımız, söhbət oyunumuz, nə bilim bir çox xasiyyətlərimiz onsuz da üst-üstə düşürdü. Mən də özümə güvənirdim deyə bilirdim ki, mən əldə eləyəcəm də. Ancaq məndə güvənim var idi. Güvənim var idi, 9 ayda alacaq qaçdı. Yəni mən də heç qorxmurdum. Çünki ailəm də tanıyırdı Erolu, heç bir problem olmayacağını düşünürdüm. Belə. Davada altdan alıb barışan misallarım. Davada altdan alıb barışan ilk tərəf kimdir? Mən. Erol. Yəni məncə münasibətdə oğlan həmişə çabalamalıdır. Hər zaman, yəni qız səhv olsa belə, oğlan bir minut onun başa salmalı səhvləri. Çünki qızlar daha amatör olur. Amatör deyirlər ona. Amatör olur. Oğlanlar bir çox şeylər yaşayır, dərk edir, həyatı daha tez öyrənir məncə. Məsələn, travmam, Erol bir bankdan gözümə 1 qəpik yatırdı ki, gəl Yəni barışaq. mən onu hər yerdən blokdan atırdım. O banklardan mən pul atıb yazırdı. Fake səhifəsi adonsu bir, adonsu iki, adonsu iki. Yəni bütün... 26-da gəlmişdim. Tamam, mağaza açmaq qərarına necə gəldiniz? Mağaza açmaq qərarı. Mən Ağdamlıyam. Yekün alım. Yox, mən Ağdamlıyam. Adonsun sırf diplom olsun deyə oxumuşam, nə yalan deyim. Dövlət işi heç istəmirdim. Və gördük ki, hə, şükür yaxşı irəlilər yaş davam etdi. Dedik, niyə bir yerdə ailə biznesini çevirməyək və ona görə bir yerdə davam edək, все qədər. Doğrudur. Sonra, münasibətiniz boyunca unutmayacağınız bir xatirə. Hansıdır? Qubiyonu saxlayayım. Hə, deməli o mən sən açdın. Tamam. Hə, deməli haradasa 3 ya da 2-ci kurs olardı. Bu, bir dənə qrup yoldaşımız var, Abdullah tanıyırsanız. Bir də onun bir dostu gəliblər bizi Novruz bayramında papaq atmağa. Güya bunlar gizlin gəliblər, papaqıza taxdılar başlarına, görünmürlər. Neyse, papağı atdılar, papağı atdılar, için doldurduq, qoyduq. Az qoymuşduq, yaxşı, hə. Bunlar çıxanda bizdən, məhəllədən çıxanda dayım bunları tutdu. Dayım bunları tutdu, bunu tanıyır ki, qrup yoldaşım olaraq tanıyır da. Saldı evə. Otuzduruqlar bunu, o bir oğlanı başlayır sual-cavab, söhbət. Bu deyə danışmır da, evim danışmır ki, birdən nəsə səhv söz deyərəm. Orada ilişdirərlər məni. Bu da danışır. Hə, o qədər gülmüşdüm həmən gün. Erol qıpqırmızı olub, başını salıb aşağı, çay isti-isti içib, dili ağzı yanıb. Yəni oradan bir qorxaq vəziyyətdə çıxmışlar. O xatirə qəşəng idi. Evlənəndən bir ay sonra ayrı yaşamağa razı olarsınız. Yəni siz onun ailəsi ilə, o da başqa rayonda yaşayır iş üçün. Elə şey olmayan evləndik onunla. Mən də istəmərəm, razı olmaram. Çünki niyə olmaya razı? Mən bunu evlənirəm də, dayı, yoxsa nişanlı qalaram da. Əsgərlikdən gələndən sonra necə qarşılaşdıq? Əslində Erol forma ilə gəlmişik. Sadəcə onun olduğu qoşunda çəkiliş zadəsi yox idi. Biz ona ancaq... Var ya, sən çəkiliş zadəsi. Paylaşmaq zadəsi. Paylaşmaq zadəsi. Hətta yəni onu deyirəm. Yenə də paylaşanlar var əlbəttə. Yəni, sadəcə kəşf edib düşmək potensialı çox idi və o da ki, kimlərisə qarşısına çıxa bilərdi və o da mən başlanğıcı yarada bilərdi deyə ən yaxşısı, ən salamatı formada olanlar zaten mən yaxından formada gördüm, kifayət edir. Çox qəşəng videolar var idi, sadəcə sosialda paylaşıb bildik, xatirəçimi özümüzə saxladıq. Hər ikinizi soyuqqanlı görsənirsiniz, həqiqətən belədir. Yox. Mən kamera qarşısında danışam. Yəni bizim ətrafımızda tanıyanlar falan bilir, yəni heç soyuqqanlı deyil. Çox verilmə uşaqlar əslində. Yox, ətrafımızla çox səmimiyik, həddən artıq səmimiyik. Sadəcə kamera qarşısında biraz daha ağır olmağa çalışırıq. Sizcə münasibətdə geyimə, hara getdiyinə qarşılamalıdır və nə dərəcədə? Mən başlayayım. Yəni yox, geyimə qarşılamadan adamı Allah var. Sağ ollar, vaxt belirlənir, nə zaman. Həyatında biri varsa, digərlərinə fərqlənməlisən. Məsələn, normalda evə 12-də birdə gəlirsən, nişanlı ya da həyatında biri olan oğlan məncə öz məsuliyyətini bilməlidir və saat 10-da 11-də evdə olmalıdır. Və ya da getdiyi yerə yəni qarşılanmayanda ki, yox, çaxınızla da gedə bilər. Wow! Deyirəm, mən ancaq qızlarla harası gedirəm, bu da öz dostlarla gedə bilər. Mə qarşırsan? Bura bax, ömrüm, kamera buradadır, qadın alıb səni. Gülsüm nəyəsə qarışmadır. Gülsüm atdığı adında bilir ki, o şey mənə əsəbləşdirər yoxsa yox. Yəni, o şey mənə əsəbləşdirər, yəni, o şey mənə xoş gələr yoxsa yox. Ona görə addım atır. Zaten Gülsümdə hər hansı bir yanlış addım olabilir, onu Gülsümə bildirirəm. Sadəcə burada əsas məsələ odur ki, bir insanı bir səhvi bilə-bilə eləyib, eləməməkdən böyük məsələ odur. Bir insan bilə-bilə ki, bu qarşısındakı insan əsəbləşdirəcək və yaxud da ki, ona toxunacaq, bunu eləməməlidir deyə düşünürəm. Münasibətinizdə yaxşı ki, bunu etmişik dediyiniz nədir? Münasibətimizdə üçüncü şəxsləri əlavə etməmək, həmişə deyirəm onu. Əsas məncə odur məndə. Səndə? Şahslanmaq olmasın.
üçün ad qoymaq yekunlaşdırmaq. Ama bence de münasibətdə sizdə uzatmağın mənası yoxdur 4 il zaten. Yəni sevgili oldunuz 1 il falan, sonra üzük falan bitsin. Bir-birinizi ilk dəfə nə vaxt sevdiyinizi hiss elədiniz? Ay, mən deyəm, ama sen bilmirsən, neyse mən nə vaxt. Bilirsən. Bir dəfə mən imtahanda deyil o balam. Demək bir dəfə imtahandı, riyaziyyatdan imtahan idi. Özü çox yaşa hazırlaşmışdım. Gecə gündüz oxumuşum da və yazdığımı da düşünmüşdüm. Ki 80 falan alacağım mən bu imtahandan. Gəldim mənə 40 neçə bal vermişdi. Nəysə girdim otağa gördüm balım az 40 neçə bal. Başladım ağlamağa çıxanda, bu necə pis oldu, necə pis oldu. Yəni orada məsələn o qədər onun o sevgini, o duyğunu, mərhəməti hiss elədim ki, dedim ki, bu özüdür də, yəni bu insanın qəlbi təmizdir. Sağ ol. Mən ilk görəndə bilmişəm deyəm bu odda. Deyəm də, qoydu oturaq da. Bir-birinizdə ən sevdiyiniz xüsusiyyət. Bax, bu deyə bilərəm. Erol'un qəlbi o qədər təmizdir və ən sevdiyim oldu Erol'da həqiqətən. Yəni düşməni də gəlsə, nəsə eləsə, nəsə istəsə Erol deyəcək, razı olacaq. Bir də heç kəsi yox deyə bilmir. Bilməm, sevirəm bunu ya yox. Mən sevdiyim xüsusiyyət odur ki, ən pis belə dava şeyəcək belə, biraz belə əsəbləşir, sonra keçir. Sevgili vaxtda çox pis dalaşırdıq. Elə Erol da onu deyir ki, Gülsün bəs uzaqlaş, yatıp durum düzələcəkdi. Yatıp durdu insan şimdi davam edir. Reset atırdım belə. Elə bir şey. Gülsün bir qadın obrazı kimi belə həqiqətən öz ayağının üstündə dura biləcək bir qadındır, güclü qadındır. Ən bəyənilən xüsusiyyətlərdən biri də olur ki, Gülsünün güclü olması həqiqətən çox bəyənilən. Çünki bir qadın kimi o öz ayaqlarının üstündə dura biləcək, hər hansı bir şeyi aşırıda biləcək birisidir. Yəni zəif birisidir. Səni belə, hə. Mən də onu dedim.